Kanalımıza müraciət edən Sehraman Əskərov bildirir ki, o məcburi köçkündür və Ağsu rayon Dilman kəndində məskunlaşıb. Yaşadığı evi də öz əməyi ilə ərsəyə gətirib və arıçılıqla məşğuldur. Lakin 20 ildir ki, yaşadığı ərazi onun xəbəri olmadan bələdiyyə tərəfindən Vüsal və Sənan Zeynalov qardaşlarına verilib. Vətəndaşın iddiasına görə o evində olmadığı zaman sözü gedən şəxslər evinə əhatə edən hasarını uçurublar. Təfərrüatlar video reportajda. 1992-ci ildə məcburi köçkün olaraq Ağsu rayonu Dilman kəndində məskunlaşmışam. 92-ci ildən 93-94-cü ilə qədər fermada çoban kimi işləmişəm. Və kəndin ferması dağılandan sonra özümə gəlib burada bir yurt yuva salmışam müvəqqəti olaraq. Özümə gəlib burada ev tikmişəm. Sonra tövlə tikmişəm. Sonra burada bu mənim köməkçi tikilimdir. Bu isə mənim qarajımdır. Və bax bu gözünüzdə görünən yerlərin hamısını çalın çəpirin bərin mən olmadan gəlib darmadağın eləyiblər. Hə, Vüsal Zeynalov başlı başınalıq eləyir. Heç kimə baxmadan, məhəl qoymadan buraları hamısını dağıdıbdır. Gəlin indi baxın görüm nə vəziyyətdədir. Burada bir dənə çol köç qalmayıb, hamısı çəpər idi. Vüsal və sənin qardaşları noyabr ayından gəlib bizə deyir ki, çıxın gedin buranı. Buranı biz almışıq. Bizimdir, sizin yerinizi alıb gedin Laçına. Laçına da bu saatə yaşayış yoxdur. Biz gedə bilmirik. Və bununla nələ qədər bizə qolçomaqlıq eləyir, gücün göstərir. Biz də bu bizə təzyiq elədiyinə görə rayon icra hakimiyyətinə, prokurorluğa, polis şöbəsinə, 102-yə zəng eləmişik. Hətta 102 polis şöbəsini çağırıb deyib, onların heç biri gəlib bir məhəl qoyub maraqlanmayıbdır. Sonra kənd bələdiyyəsi. Kənd bələdiyyəsinə deyirsən, deyir ki, mən Vüsal Zeynalova verəcəm. Halbuki 20 ildir mən bu evdə yaşayıb, öz təsərrüfatımla məşğulam. Necə ola bilir ki, 20 il yaşayana təklif olunmur bu torpaq? Öz təsərrüfatını saxlamaq üçün müvəqqəti, yəni mən burada qalan deyiləm, mən gedəcəm Laçına, mənim yerim var, torpağım var, vətənim var. Mən vətənimi qoyub başqa yerdə yaşamaq da heç istəmirəm də. Nə vaxt bərpa olacaq, həmin vaxtda gedəcəm. Deməli, bələdiyyə bizə torpaq vermir. Deyir, qaşqınlara olmaz Vüsal Zeynalov. Ona təklif olunacaq. Nədir, nədir? Vüsal Zeynalov gəldi 4-5 aydır. Nə bilim, 2020-dən gəlib də. Ancaq mən 2000-ci ildən 20 ildir burada yaşayıram. Mənə təklif olunmadan. Birinci növbədə o mənə təklif eləməlidir ki, götür. Əgər mən imtina eləsəm, verə bilərdi ona. Qayda var, qanun var. Bunların heç birinə əməl eləmirlər. Başlı-başınalıqdır. Rayona da müraciət edirsən, rayon da baxmır. Məhkəmənin də heç bir qərarı çıxmadan Vüsal Zeynalov gəlib mənim bütün çal çəpərim hamısını dağıdıbdır. Mənim burada bu boyda çəpəri başlı-başınalıq eləyim. Mən burada olmamışam, Bakıya getmişəm, xəstə dalıncan. Gəlirəm ki, hamısı açıqdır, mal qara içindədir. Belə şey olar. Xahiş eləyirəm, bu haqsızlığa görə bir ölçü götürülsün. Bunlara bir təzyiq olunsun. Düzdür, rayon icra hakimiyyətindən tutmuş bütün işçiləri heç biri buna baxmır. Deməli, bələdiyyə sədrinə müraciət eləyirik ki, bizə torpaq verir, təsərrüfatımızı saxlayaq. Yəni ki, burada məskunlaşmışam, burada mənim evim, bu mənim tövləm, bu buralarda bax, əkilən mermeyvə ağaca hamısını öz cibimin pulu ilə alıb gətir vermişəm. Ancaq bu bələdiyyə bizə torpaq vermir. Deyir, siz qaşqınsınız, sizə torpaq olmaz, heç müvəqqəti belə olmaz. Sizə olmaz. Sənan Zeynalov buranı, fermanı alıb, buranı da ona təhlif edəcək. Mənim burada mülküm ola-ola, mənim burada evim ola-ola, tövləm ola-ola, bu qədər şərait yarada-yarada. Mənə Nasir torpaq vermir. Cənab Prezidentdən yenə də səsimi qaldırıram, cənab Prezident eşitsin, bizim səsimizə səs versin. Bizə köməkdarlıq eləsin. Bu başlı-başınalığı belə buraxmasınlar. Rəsmi olaraq bələdiyyəyə vermişik. Yergəsə kənd icra nümayəndəliyinə demişik. Heç biri baxmır, Vüsal Zeynalovun tərəfini saxlayırlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.